Ay bravo. Hoş geldiniz. Efe Soyuş Gülnaz. Hoş gelmişsiniz. Sus olarak. Sizin için. Teşekkür ederim. Ne düşünceleriniz? Çok teşekkürler. Cetliminizle gösterin minnettarım. Sizden başka bir şey gözlemi olmazdı. Çünkü bu kanal Ümmiye Çölü çok güzel, mühteşem kanaldı. Ve sizi tebrik ederim. Bugün sizin çok hoş gününüzdü. Bugün RTV'nin 6 yaşıdır. Düşünürüm ki bir televizyon için 6 yaş bu artık büyük bir neticedir. İnşallah ne diyeyim? İnşallah 16 yaşınıza gelək. Allah sağlık versin. İnşallah. Ve bir daha təbrik edirəm sizi. Biz de teşekkür ederim. Təbrikə görə bugün bu hoş gündə bizlə beraber olduğunuza görə. Ətifa xanım da bizim çok sevdiğimiz qonaqlarımızdan. Yani bugün biz çalıştık ki, əslində qalsa bizim yanımızda olsun. Bize daha yakın olanlar. Tabii ki Ətifa ailəsinə daha yakın insanlar. Hem hoş günlərdə belə doğmalarıyla bir yerde olması daha yaxşıdır. Və o ki arzu elədi. 16 yaş olsun, 26 yaş olsun, 36 yaşa belə-belə irəliləsin. Bax bu yaşlarda da sizin kimi gözəl insanları burada görmək bizim için böyük bir istəkdir, böyük bir fəxrdir. İnşallah çok minnətdaram sizə. Rəfiqə xanım insanlar da ümid edirik ki bugün bizə və tamaşaçılarımıza müsbət təsir bağışlaya biləcək. Biz burada neler var? Bəlkə oturaq ayaqda deyərlər, hə? Necə məsələ? Buyurun. Repertuarda bugün çok güzel mahnılar var, hedef var, çantası var. Hedefimiz var. Her zaman her yerde gözlüyorlar ve bugün mutlak şekilde hedef gelmeliydi buraya benimle beraber. Ben öz hedefimle gelmeliydim bugün. Hedef var, çanta var ve vaktimiz çatsa Faik Sücretinov'un yeni mahnısı var. İnşallah dinleme şansımız olacak bu ifaları. Elbette dinleme şansımız olacak ve tabii ki bayağı orada söylediniz. İndi bilmirəm bugün bunu özləşmək bu dərəcə, nə dərəcədə yəni önəmlidir, nə dərəcədə önəmlidir, amma içimdən gəlir bu sualı vermək. Hədəf şəxsi həyatda da hədəfləriniz var yəqin ki.
Mütləq şəkildə var. Hədəflərsiz olmaz bizim. Mənim elə ən böyük hədəfim birinci hədəf idi çıxış mahnısı olaraq. Hədəf mənə çox böyük uğur gətirdi və hədəfdən sonra əlbəttə ki, ondan daha da böyük hədəflər var ki, düşünürəm ki, birini artıq növbətisində demək olar ki, artıq çatdım. İnşallah bu yaxın günlərdə görəcəksiniz. İnşallah. Bizim hazırda bir neçə dəqiqəlik fasiləmiz olacaq, amma bizdən heç yana ayrılmırsınız, çünki fasilədən sonra yenidən bərabərliyimizə davam etdirəcəyik. Belə, bir neçə dəqiqədən sonra yenidən bərabərik və yeni qoşulan izləyicilərimizi salamlayıb, sabahınız xeyir olsun söylüyürük və xatırladaq ki, bugün regional televiziyanın 6 yaşı tamam olur və bugün münasibətilə bir daha bütün əməkdaşlarımızı, bütün daimi tamaşaçılarımızı təbrik edirik. Əlbəttə, və az öncə deyirsən ki, bir neçə dəqiqədən sonra elə bildim ki, yenə də qısa araya ayrılır. Ona görə nə qədər qısar olar. Və hazırda Ləstə xanımdan ekskluziv bir mahnı gəlir, super bir mahnı gəlir. Hər birimiz çox bəyənirik bu mahnını. Hədəf. Hədəf, hədəf gəlir. Qeyradi səs, qeyradi timbr. Buyurun da səhnə. Çox təşəkkür edirəm. Çox təşəkkür edirəm. Yeniden başlarsın sessiz, imansız, sıfırdan yepyeni hayat. Ağır çetindir, süzüler gözyaşlarından, istemeden de olsa. Bir bir çekersin, hatları üzerinden ağır günlerim. Bazen gözümde çalanır bir bir sıra sıra sesler, ucuzluğun günler. Yüzüm ayak ya da sürüyemeye yumumdur insan. Neyiflerle, köşkülerle geçer mi zaman? Uzattığın o iski eli tutarsa bir şanstır, bir iki şanstır gelir. Thank you.
Vay vay, tərifənə qədər varmış, ondan da artıqdır sözün əsl mənasında. Çox doğru teşekkür ederim. Buyurun, eyləşin. Elə şey, ayaq çox gözəl durmağında həqiqətən də insana qəribə bir enerji bəxş edir bu ifa. Hədəflənir ki, tamaşaçılarımız da bəyəndi. Elə bizim hədəfimiz də bu 6 il ərzində oldu ki, tamaşaçıların sevgisini qazanaq və ümid edirik ki, hardasa buna biz nail ola bilmişik maraqlı layihələrimizlə, maraqlı proyektlərimizlə. Əlbəttə, sözün əsl mənası və eyni zamanda da maraqlı qonaqlarımızla. Təbii ki. Çox sağ olun. Hansı, hansı yeniliklər olacaq? Yeniliklər hansı var. Yeniliklər gözlənilir. Yeni klip çəkdik və o klipin bu yaxınlarda böyük təqdimatı gözlənilir. Təşəkkür edirəm. Hədəfdən sonra hamı məndən soruşurdu ki, hədəfdən sonra sən nə edəcəksən? Təbii ki, möhtəşəm bir layihə imza atmağımız gərəkdir. Bəli, çünki hədəf ya o qədər məşhur, həm uğurlu oldu, həm çox belə necə deyim, çox düşərli və çox gözəl bir iş gördüyümüzü düşünürəm. Və əminəm ki, Azərbaycanda belə bir layihə bu günə qədər olmamışdı, hədəf kimi bir layihə. Ona görə artıq mən elə düşünürdüm ki, hədəfdən sonra mütləq möhtəşəm bir bu artıq payızalar üçün dönüş eləmək lazımdır. Və hədəfdən sonra indi yeni proyektimiz var, yeni möhtəşəm proyektimiz var. Proyektim musiqisi Naibə Şah Məmmədovanın, sözləri isə çox hörmət bəslədiyim İlham Abduyevındır. Və yaxın günlərdə o klipi görəcəksiniz. Klipin rejissoru Anar Hüseynovdur, hədəf klipini çəkən. Klip böyük büdcəlidir və kino kameraya çəkilib. Yəni, Azərbaycandakı bütün kliplərdən çox fərqlənəcək. Link Azərbaycanda, hətta belə deyirəm, Avro. Çünki bu klip, biz bu klipi biz çəkmişdik, belə deyirdi, tam biz Hollywood-u nəzərə alıb, yəni elə çəkmişdik. Hətta. İnşallah, uğurlu olar. Uğurlu olsun. Bax belə. Həyat tərzi rubrikamızı izlədik. Şokoladlı tortdan danışıldı orada. Ağzım da lap sulandı. Bəli, elə bir misal. Bizdə olacaq. Bəli, elə bəli proqramımız. Amma bilmirəm, şokoladlı olar yəqin, hə? Onu elə ki, bilmirik. Təbii, o zaman göstərəcək. Burada bütün əməkdaşlarımızla birgə inşallah həmin o tortu kəsib dada biləcəyik. Əlbəttə, böyük məmnuniyyətlə. Hə, tortun arası necədir? Çox maraqlı. Tortun arası çox yaxşıdır. Çox yaxşıdır. Necə üçün yad arası çox yaxşıdır. Diyeta saxlayanda da ən belə mən çətin nöqtəm məhz şirniyyatlar olur. Xanımların həvəsi olur. Bəli, yəni ki, yeməksiz qala bilərəm. O görkəm baxımı nəsə kompleks yaşayırsınız bəyəm, yoxsa? Yox, kompleks yaşamıram. Nəyə görə də yaşasın, gözəl? Yoxsa cüftal verdim, çünki... Diyetaya görə soruşsunuz, bəli. Yox, heç vaxtı yaşamamışam. Amma məsələn, prosto sadəcə olaraq efirdən, prosto sadəcə olaraq, efirdən tamamən insan başqa cür görsən. Efirdən insan bəlkə 8 kilo deyilər, amma mən əminəm ki, 8-dir, 18 kilodur artıq görsənir. Amma həyatda məni görən deyir, ay, siz efirdən çox-çox daha ağırıqsınız. Deyirəm, gəlindir, nə yiyeyim? Bəli. Yəni, bir şeylər eləmək lazımdır bunun üçün. Bəzən geyimlərə xüsusi diqqət etmək lazımdır ki, nə bilim, məsələn, qara geyim geyimdikdə daha biraz incə göstərir. Hər zaman elə olmur. Hər zaman elə, hər zaman qara insanı incə göstərir. Bəzən qara geyinə bilərsən, sənə daha kök, o sənin geyimdiyin əlbisənin formasına görə dəyişir. Əlbəttə. Amma bir baxarsın ki, bəyaz səni çox ağır göstərə bilər. Növbəti mahnı gəlsin mi? Bəli, gəlsin, dinləyək. Qəşəm bir mahnı. I'm
Çanta səsləndi Ləfsa xanım qasında. Güney Sərdar qızının çantası. Geçen biraz bol oynamışsınız, hə? Evi yok, onun səsləri yoktu. Və biz istərdik ki, bura, artıq əyləşdirsiniz, onların da əyləşdim. Biz istərdik ki, bura əməkdaşlarımızı dəvət edək. Hansı ki, regional televiziyanın efirində yayımlanan xəbər vaxtı informasiya proqramının əməkdaşlarıdır. Müxşirlər, Nurlanə və Elnur. Gəlin bura, uşaqlar. Uşaqlar, gəlin, yaxınlaşın bizə. Burada təbii ki, bütün əməkdaşlarımızın payı var. Sözün əsrlərində. Hoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Təbrik edirik sizi. Qulara xanım, təbriklər. Buyurun, əyləşin. Buyurun, buyurun. Buyurun, buyurun. Buyurun, əyləşin hər ikimizdə bir balaca mehriban olaq. Hər zamanki kimi. Və onu xatırladaq ki, Nurlanənin də uğurlu layihəsi oldu. Hansı ki, bax, yerimizdən tamaşaçılara təqdim olundu. Eyni zamanda Elnurun da. Buyurun, siz də salamlayın. Yəni ki, sizin də ürəyiniz doludur demək istədikləriniz var. Mən də salamlayıram bütün tamaşaçıları. Düzdür, səhər-səhər biraz problem olur. Müqəndilər kimi səsim işləmək ələndə səhər-səhər. Tamaşaçılarımızı salamlayırıq. Bizim ən bu bölgədə tamaşaçıları bizi təbii ki, ən baxımlı kanal bizim kanaldır. Biz bölgəyə ən yaxın kanal və tamaşaçılarımızı bir daha təbrik edirəm. Onlarsız biz yoxuq, bizsiz onlar yoxdur. Yəqin ki, təbrik edirəm bir daha. Əlbəttə, minnətdarıq edirəm. Təşəkkürümüzü bildirdik. Nurlanə xanım. Mən də öz adımdan hər kəs salamlayıram sizi və tamaşaçılarımızı, eyni zamanda bizim tamaşaçılarımızı da hər birini salamlayıram və ilk növbədə 6 yaşımız münasibəti ilə həm televiziyamızın əməkdaşlarını, həm də tamaşaçılarımızı təbrik edirəm. Biz də təbrik edirik sizi ürəkdən və yeni həyəcanlanır və eyni zamanda da təbii Elnur da qeyd elədi. Burada kifayət qədər əsas heyət təbii ki, gənclər üstünü təşkil edir və bu da mən düşünürəm ki, bugün RTV-də daha uğurlu keçən layihələr ki var, həyata keçən layihələrdən söhbət gedir. Müəllifləri gənclərdir, sözün əsl mənasında operatorlarımız gənclərdir, yazarlarımız gənclərdir. Və bu da sözün əsl mənasında valla doğrudan elə bir heyətə çox böyük bir bu hava yaradır. Güc verir. Hə. Bu hava yaradır. Sonra çox böyük bir önəmli hallardan biridir. Bu çox önəmli bir şeydir. Çünki yeni fikirlər, yeni layihələr, məhz demirəm, əlbəttə ki, peşəkarlar, yaş da peşəkar, yaş
artıq sənin peşəkarlaşdığını göstərir də, düzdürmü? Məsələn, televiziyada 5 il, 10 il, 15 il, 50 yaşında artıq sən tamamilə başqa cür olursan. Amma yeni fikirlər də hər zaman çox önəmlidir və ümumiyyətlə sizin kanala deyirəm, daxil olanda artıq bu gənclərin enerjisini hiss edəndə insanın həqiqətən çox xoş ovqat hissi bəxş edir. Təşəkkür edirik. Son saniyələrimiz qalıb, biz qısaraya keçməliyik. Təşəkkür edirik hərçinizə də. Minnətdarıq Ləzgə xanım, Mutlan xanım. Elnur, təşəkkür, minnətdarıq. Uğurlar arz edirik işinizdə. Təşəkkürlər. Biz sağolaşırıq artıq. Bəli, artıq sağolaşırıq. Mən sizin kanala minnətdaram, rəhbərliyinizə və bütün işçilərinizə minnətdaram. Çünki həqiqətən çox dediyim kimi isti bu hava var sizin kanalda. Bugün sizlərlə tanış olduğuma görə çox sevindim. Sizin Rəna xanımı mən salamlayıram burdan. Eldəniz bəyə salamlarımı göndərmək istəyirəm və təbrik eləmək istəyirəm. Əvəz bəy, Sevinç xanımı, yəni bütün burada tanıdığım dostlarımı salamlayıram və ürəkdən təbrik edirəm. Təşəkkür edirik biz də sizə. Təşəkkürümüzü bildiririk. Hər ikinizə də uğurlar arzu edirik və bir neçə dəqiqəlik fasiləyə hazırda bağlamaq istərdik.